Laçının işğala məruz qalması böyük faciə idi. Həm Laçınlar üçün, həm bütün Azərbaycan xalqı üçün. Hər bir kəndin, şəhərin işğala məruz qalması böyük faciə idi. Amma Laçının işğalı strateji nöqteyi nəzərdən böyük bir sınaq idi, böyük bir fəlakət idi. Çünki beləliklə Ermənistanla keçmiş Dağlı Qarabağ Muxtar Vilayəti arasında coğrafi əlaqə yaradılırdı və bizim sonraki itkilərimizin başlanğıcı məhz Şuşa və Laçının itirilməsi idi. May ayı müstəqil Azərbaycan tarixində bu iki faciəvi günlə əlaqəli idi. Yəni bizim müstəqil həyatımızda may ayı faciəvi bir aydır. Çünki 8 may Şuşa, 18 may Laçın, bu işğal bizi içərdən sarsıdırdı və bu işğal digər torpaqlarımızın işğal altına düşməsinin başlanğıcı idi. Çünki birinci Şuşa, ondan sonra Laçın işğal olunmuşdur.